Smartfon müasir dövrümüzdə bizim bir nömrəli köməkçimizdir deyə bilərik. Sənə yaxın köməkçi olacaq Oppo'nun bu smartfonunu gəl birlikdə tanıyaq. 6,43 düymlü AMOLED ekran canlı və parlaq rənglər təmin edir. Bu da multimedia məzmunlarını yüksək keyfiyyətdə izləməyə imkan verir. 90 Hz yeniləmə sürəti ekranın daha axıcı olmasını, maksimum 600 nits parlaqlığı isə günəş şığında daha rahat görünməsini təmin edir. Qualcomm Snapdragon 680 chipseti gündəlik tapşırıqları və onun performansını optimallaşdırır. Bu da sürətli istifadə təcrübəsi yaradır. 8 GB RAM və 256 GB daxili yaddaş çox sayda tətbiqin eyni anda istifadəsinə və geniş yaddaş sahəsi təmin edir. 5000 mAh batareya uzun müddətli istifadəyə imkan verir. Bu, gündəlik istifadəçilər üçün fasiləsiz fəaliyyət deməkdir. 67 W SuperVOOC sürətli şarj texnologiyası sayəsində batareya qısa müddətdə tam doldurulur. Bu da təcili hallarda böyük rahatlıq yaradır. 50 MP əsas kamera yüksək keyfiyyətli və detallı şəkillər çəkməyə imkan verir. Fotoqrafiya həvəskarlarının üzü gülür. 8 MP ön kamera ilə keyfiyyətli selfilər çəkə bilərsən. Story atmaq üçün səbəblərin çoxalır. Dual Stereo Speakers istifadəçilərə daha yaxşı səs təcrübəsi təqdim edir. Bu, video və musiqi dinləmək üçün idealdır. İncə və yüngül dizayn cihazın rahat taşımasını təmin edir və estetik olaraq cəlb edicidir. Bu xüsusiyyətlər Oppo A78 modelinin istifadəçilər üçün yüksək performans, uzun müddətli batareya ömrü, yüksək keyfiyyətli kamera və rahat istifadə təcrübəsini təmin etdiyini göstərir. Bu məhsulu əldə etmək üçün Kontakt Az saytında 1-2 klik etməyin kifayətdir.